Onlar neçə dəfələrlə mənlə üz-üzə görüşüb, telefon vasitəsilə ki, ev məsələsi söhbətinə bağla gələm, bu söhbətin üstünə gəlmə. Niyə? Ən azından mən də Azərbaycan xanımıyam, ən azından mən gelib təmənnasız qan vermişəm, can vermişəm, bir qardaş şəhid vermişəm. Necə yəni, mənim haqqım yoxdur. Kanalımıza Ağdam rayon sakini məcburi köçkün Xuraman Quliyeva müraciət edərək deyir ki, onlar ailədə 4 nəfərdir və 2019-cu ildə gəlini təhsil aldığı üçün yaşadığı mənzilə qeydiyyata düşməyib və Eldar Zeynalov həmin dövrdə onları 3 nəfər olaraq verdikləri evə qeydiyyata salıb. Lakin o ailədə 4 nəfər olduğunu deyir və ona yeni mənzilin verilməsini xahiş edir. Kanal 13 olaraq qarşı tərəfin də mövqeyini işıqlandırmağa hazırıq. Daha ətraflı şikayətçinin öz dilindən eşidək. Ağdam rayonu Ələqarı kənd sakini qaçın və məcburi köçkün düşmüş. Mənim hal-hazırda ailə təsərrüfatım 4 nəfərdən ibarətdir. Cənab Rövşən Rzayevin mavini Eldar Zeynalov mənə 2019-cu ildə mənzili verəndə mənə deməli 3 nəfər ailə təsərrüfatını qeydiyyata aldı. Ona görə ki, mənim oğlumla gəlinimin zaxsı rəsminigahı yoxdur. Onun da səbəbləri ondan ibarətdir ki, mənim gəlinim Neft Akademiyasında oxuduğuna görə diplom müdafiəsi var idi, ona görə zaxsa düşməmişdi. Amma belə olduğu halda hətta mən ona dedim ki, orada Qaşınkomda müşahidə kamerası var. İstənilən vaxtı, yəni mənim sözlərimdə həqiqət olub-olmadığını yoxlamaq üçün ən azından 2019-cu ilin noyabrın 15-də yoxlaya bilərlər ki, mən həqiqətdə məqsədə uyğun danışıram. Deməli, mənə gətdilər, mənim qızımı, oğlumu qeydiyyata saldılar, mənim gəlinimi qeydiyyata salmadılar. Mənim gəlinim faktı ki, Füzuli rayonuna qaçqın məcburi köçkündür. Yəni, mənzil veriləndən sonra mənim gəlinim diplom müdafiəsini elədi, zaxsa düşdü. Buna baxmayaraq, mən Rövşən Rzayev cənablarına öz təşəkkürümü bildirirəm. Dönə-dönə mənim onunla heç bir şikayətim yoxdur, narazılığım yoxdur. Mən onunla 2 dəfə görüşdüm və görüşdüyümə baxmayaraq, bu 2 il müddətində Rövşən Rzayev məni yaxşı qarşıladı və təlimat verdi komandasına ki, mənim evim, mənzilim dəyişilsin, 2 otaqlı ilə, 3 otaqlı ilə əvəz edilsin. Səbu Hüseynovdur, bir də ki, ehtiqatdır. Onlar baxmayaraq ki, hər dəfə mən oraya getdiksə Rövşən Rzayev ilə görüşməyə, ehtiqat məni polislərlə qabağımı alır, yolunu kəsir, mənə deyə problem yoxdur, həll edəcəm. Hətta bunlar mənə, ehtiqat mənə zəng edib telefondan, bu 2 həftə müddətində mənə bildirib ki, gəl yenə sən Qobu Park yaşayış kompleksində mənzil dəyişməsi ilə bağlı bu məsələni dayandırır. Mən sizə evi verirəm Ümid qəsəbəsindən və hətta bununla bağlı razılaşdım, mən sənə oğluba da iş verirəm, gəlinibə də sənə də iş verirəm, mən də ondan razılaşmamışam. İndi mən yenə də keçən həftə getdim komiteyə, görüşməyə həmən orada ehtiqat deyilən bir insan məni qarşımı kəsdi, polislərlə mənə imkan vermədi, mənə dedi ki, lazım deyil, Rövşən müəllim mənə göstəriş verib eləyəcəm. Yenə də mən bax, israrlı olaraq öz sözümün üstündə dururam, bunlar hamısı mənə təkliflər eləyib, burada hətta jurnalist də var, komitanı jurnalistdir, sonra JEK-in müdiriyyəti var, Xaliq müəllim. Onlar neçə dəfələrlə mənlə üz-üzə görüşüb, telefon vasitəsilə ki, ev məsələsi söhbətini bağla gələm. Bu söhbətin üstünə gəlmə. Niyə? Ən azından mən də Azərbaycan xanımıyam. Ən azından mən gelib təmənnasız qan vermişəm, can vermişəm, bir qardaş şəhid vermişəm. Necə yəni, mənim haqqım yoxdur, mənim hüququm yoxdur bugünkü gündə. Mənim antisantariya vəziyyətində olan evim, baxır, göz qabağındadır. Baxmayaraq ki, Rövşən Rzayevin ətrafında qurumlarda işləyən aşağı təbəqənin nümayəndələri, İnsan cilidində olduğuna baxmayaraq ki, onlar hamısı tarakan kimi hərəsi bir sərəfə təpələniblər. İnsanların hüquqlarını ondan sonra müdafiə eləməsində heç sürə imkan vermirlər bunlar. Üstəlik də mənə qarşı neçə dəfə fikirlər bildiriblər ki, bu ev məsələsi söhbəti bağlansın. Amma mən yenə də israrlı olaraq öz haqqımı tələb edirəm və axıra qədər də bu mövzunun üstündə qalacağım ki, mən istədiyimə nail olum. İtiqat Səbuhu və başqa adlarını bilmədiyim müəyyən bu Cavabdə olan şəxslər hara baxır? Bu dövlətin pulun, məvacibin nə üçün alıb yerlər nə üzlər? Bir bu etiqadı keçmişin araşdırın, bu səhvini keçmişin araşdırın, görün bunlarda hansı yolu, hansı mövqədən bunlar xalqın adı ilə addım atırlar. Bu atanın da şəraitini dəqiqlə izləyin, görün burada bu vətəndaş bir qazi kimi, bir ən azından Azərbaycan xanımı kimi, bir ən azından Azərbaycan vətəndaşının bir ana kimi belə bir evdə körpələrlə, Uşaqlarla gəlini var, o ailələrin, bu çox sayılı ailənin belə bir evdə yaşamağı necə yaşayabilər? Bunların hamısı hal-hazırda ikisi yataq xəstəsidir, uşaqlar hal-hazırda yataqda xəstədir
Mən buradan səslənirəm, bir bunu dəqiqli ya, komissiya ayrım gəlsin, komissiya gəlsin, haqqı üzə çıxarsın görək, bu etiqat Azərbaycan dövlətinin pullarını mənimsəyib yiyib, hara baxır.